Supermarketlərdə satılan uşaq qidalarının tərkibində həddindən artıq şəkər və duz olduğu müəyyən edilib. Aparılan araşdırmaya görə Amerika Birləşmiş Ştatında 6-36 aylıq uşaqlar üçün satılan 651 qida məhsulunun 60%-nin Ümumdünya Səhiyyə Təşkilatının körpələr üçün tövsiyə etdiyi qidalanma qaydalarına uyğun olmadığı müəyyən edilib. Qidalanma üzrə professor və tədqiqatın müəllifi Elizabeth Dunford bildirib ki, uşaq pürelərinin 1/4-nin tərkibində gizli dadlandırıcılar var və 44% ümumi şəkər tərkibinə görə Ümumdünya Səhiyyə Təşkilatının təlimatlarını üstələyir. Mütəxəssislərin sözlərinə görə bu qida əlavələri narahatlıq doğurur. Uşaqlar çeynəməyi öyrənməlidir. Ona görə də püre halına salınmış şirinləşdirilmiş yeməklərdən daha çox adi meyvələr yeməyə üstünlük verilməlidir.